Salam dəyərli izləyicilər. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Rəylərdə Xankəndi Azərbaycandır yazaq. Azərbaycan və Türkiyə ordusu İranla sərhəddə. Azərbaycanla Türkiyə arasında bağlanmış hərbi sahədə əməkdaşlıq haqqında sazişə əsasən Azərbaycan-Türkiyə birgə təlimi keçirilir. Bu barədə Axaraza Müdafiə Nazirliyindən məlumat verilib. Azərbaycan ordusu və Türkiyə Silahlı Qüvvələrinin müxtəlif qoşun növlərinin şəxsi heyəti, döyüş və xüsusi təyinatlı mühəndis istehkam texnikası, həmçinin hərbi aviasiya vasitələrinin cəlb olunması ilə keçirilən təlim Bakı şəhərini, eləcə də Astara, Cəbrayıl və İmişli rayonlarının ərazilərini əhatə edir. Senariyə uyğun olaraq Azərbaycan ordusunun quru qoşunları, hərbi hava qüvvələri, xüsusi təyinatlı qüvvələr, mühəndis qoşunları, raket və artilleriya qoşunlarının bölmələri Türkiyə Silahlı Qüvvələrinin hərbiçiləri ilə birgə müxtəlif təlim döyüş tapşırıqlarını yerinə yetirirlər. Təlimdə müasir döyüş üsullarından istifadə etməklə artilleriya, aviasiya və digər qoşun növlərinin hərbi əməliyyatlarda tətbiqi, onların qarşılıqlı əlaqədə fəaliyyətinin təşkili, çaylar üzərindən keçid açmaq məqsədi ilə panton körpülərin salınması, şərti düşmənin dərinliyinə desant endirilməsi üzrə müxtəlif tapşırıqlar da icra edilir. Birgə təlimdə əsas diqqət qoşunların qarşılıqlı əlaqədə fəaliyyətləri zamanı döyüş uzlaşmasının təmin edilməsi, idarəetmənin təkmilləşdirilməsi, təcrübə mübadiləsi və şəxsi heyətin peşəkarlığının artırılmasına yönəldilib. Növbəti dəfə İrəvanla Bakı üz-üzə qalacaq Marko. Qarabağda gərginlik artır. Azərbaycan çox narazıdır ki, Ruben Vardanyan Qarabağın erməni icmasına rəhbərliyə gətirilən kimi dərhal Qarabağ ərazisində qızıl mədəninin istismarı ilə pul qazanmağa başlayıb. Bu fikirləri Axaraza tanınmış rusiyalı politoloq Sergey Markov deyib. O, Bakının, BMT-nin və Moskvanın da Azərbaycan sərvəti hesab etdiyi bu qızılları özününkü bilir. Vardanyan gecə yük maşınlarında qızıl filizlərini Qarabağdan çıxarır. Bu iş əlbəttə ki, İsveçrədən bir şirkət üçün rəsmiləşdirilmişdir. Ancaq hamıya aydındır ki, Vardanyan indi orada hər kəsə rəhbərlik edir. Bu əsasda Azərbaycanın Ekologiya və Təbii Sərvətlər Nazirliyi Qarabağdan Ermənistana gedən yolu bağlayıb. Və bu, Ermənistan ilə Qarabağ arasında yeganə yoldur. Hələlik məsələ həllini tapıb. Ancaq vəziyyət belə davam edərsə, növbəti gərginlik tez bir zamanda təkrarlanacaq. Və bu dəfə Rus general da işi çözə bilməyəcək. İrəvan Bakı ilə üz-üzə qalacaq deyə o qeyd edib. Şuşadakı Qapaz və Ağdərədəki təxribat eyni ssenari. 4 dekabrda Azərbaycan dövləti dərs keçmədi, hələlik dərslər arası test tapşırığını nümayiş etdirdi. Bu, həm erməni separatçılarına, həm Rusiyanın bölgədəki 2,5 illik hərbi kontingentinə, həm də digər şər qüvvələrə xəbərdarlıq idi. Daşaltı xəbərdarlığı. Şuşanın aşağısında erməni separatizminin boğazından yapışıb sıxmaqla sənin canın bu qədərdir. Bir az da boğsan, cəhənnəmə vasil olarsan dedi dövlətimiz. Özü də yaşma igidləri yaxud komandoslarımız yox. Ekoloqlarımız və qızıl şirkətinin əməkdaşları tərəfindən bu həm də o deməkdir ki, Şuşadan endiriləcək bir qapaz yetər, özünüzü yığışdırın. Keçən il bu məkanda erməni quldur Azərbaycan hərbiçilərinə qumbara atmışdı. Rus hərbiçilər testələsik onu uzaqlaşdırıb. Xankəndidəki quldur başına təhvil vermişdilər təltif üçün. Məhz bu kimi addımlarla erməni canilərə stimul verdi general-mayor Andrey Valkov və onun rəhbərlik etdiyi heyət. Nəticədə 44 günlük müharibədən sonra İrəvandan Qarabağa oğrun-oğrun qorxa-qorxa qayıdan ermənilər səngərlər qazmağa, təlimlər keçirməyə, bölgənin yeraltı yerüstü sərvətlərini talamağa davam etdilər. Azərbaycan ordusu səngər qazan texnika ilə bağlı xəbərdarlıq etdi. Rus sülhməramlılar dərhal erməni separatçıların müdafiəsinə qalxdılar. Sonra toponimlər mövzusu söz duyulu üçün mövzuya çevrildi. Valkovun qızıl-qırmızı biz Azərbaycan deyən kimi yazırıq deməsi isə heyrət doğurur. Səhərdən axşama, gecədən səhərədək erməni separatçıların və axçilərin yanında olan Valkov kontingentinin Azərbaycanın maraqlarına nə dərəcədə xidmət etdiyini görürük. Ruben Vardanyanın pullarından qidalana-qidalana separatçıları dizləri üstündə oturtmaqdadırlar. Məhz buna görə də 4 noyabrda Azərbaycanın hərəkətə keçməsindən çox həyəcanlandı Rus hərbçilər. Zarafat deyil, Rusiyanın başı Ukrayna bataqlığına girib, Azərbaycan hərəkət etsə işlər fəna olardı. Ona görə də dil tökməyə başladılar, nümayəndələrimizi söhbət üçün Xocalıya dəvət etdilər. Təbii ki, bu dövlətimizlə hesablaşmağın əlaməti idi. Azərbaycan nümayəndələri 30 il 10 aydan sonra ilk dəfə Xocalıya ayaq bastılar. Bunun mütləq davamı gələcək, şübhəmiz yoxdur. Hətta erməni ekspertlər də son olaydan sonra Xankəndi, Xocalı, Xocavəndə Azərbaycan bayrağının tezliklə dalğalanacağını bildirirlər. Bəli, ermənilərin mütləq əksəriyyəti buna şübhə etmir. Sözsüz ki, şivən salanlar da az deyil. Ay qoymayın, Azərbaycanlılar bizi qırmaq istəyir.
Laçın yolu bağlandı. Bizi xilas edin kimi hayküyü izlədik. Azərbaycan Laçın yolunu cəmi 3-4 saat bağladı. Dəydilər bir-birinə, vahşivən aləmi başına götürdü. Amma kimsə demədi ki, ay filan filanlar, siz 30 ildən çoxdur Naxçıvanı Azərbaycandan ayrı salmısınız, blokada da saxlayırsınız. Bəs Azərbaycanlılar üçün necəsiniz? Kimsə demir ki, hələ 44 günlük müharibədən sonra Azərbaycanlılar adamdan cəmi 37 kilometrlik məsafəni qət edib Şuşaya gedə bilmirlər, uzun yolu dolanıb qalaya yollanırlar. Hansı ki qalib ölkədir, qalib xalqdır, amma yenə də dözür. Kimsə demir ki, Azərbaycan milyardlarla xərc çəkib Murovun altından tunel çəkir. İndiki halda Murovun sərt yoxuş və döngələrini qət edib Kəlbəcərə niyə riskli yollarla getməlidir? Ağdərə yolu isə ermənilərin nəzarətində qalmalıdır. Demək, ermənilərin cəmi 3-4 saat ərzində Laçın yolunda tıxaca qalması günahdır. Amma qalib Azərbaycanın vətəndaşlarına istənilən qədər əziyyət vermək, dövləti əlavə xərcə salmaq olar. General Valkov sözü gedən görüşdə Ekologiya və Təbii Sərvətlər Nazirliyinin rəsmisinə dedi ki, Xankəndi şəhərinə dək tıxac yaranıb, gəlin elə edək ki, insanlar yollarına davam eləsinlər. Sözə baxın, insanlar yoluna davam etsinlər. Əvvəlcə araşdırılmalıdır ki, bu insan cildinə girənlər kimlərdir? Onların sırasında 14 İran terrorçusu da var idi. İspaniyadan gəlib Xankəndi separatçısından medal alan deputat da, Qarabağın sərvətlərini talayan digərləri də. Terrorçular da istisna deyil ki, Fransa, İran və digər ölkələrdən gəlmiş mütəxəssislər Qarabağın ermənilər olan bölgəsində yeni tunellər, bunkerlər tikir. Bütün bunlar sonsuza dək davam edə bilməz və dövlətimiz də məhz bununla əlaqədar hərəkətə keçib. Azərbaycana qarşı paralel olaraq ekoloji terror da törədir düşmən. Valkov daşaltıda bizimkilərə gəlin elə edək ki, İnsanlar yollarına davam eləsinlər dediyi saatlarda Ağdərə yolunda Azərbaycan vətəndaşlarına qarşı təxribat törədibmiş erməni quldurlar. Bu barədə biraz əvvəl ermənilər özləri xəbər yayıb. Bildirilir ki, bu il dekabrın 4-də Rusiya sülhməramlılarının müşayiəti ilə Azərbaycan yük avtomobillərinin karvanının Suqovuşan Kəlbəcər marşrutu ilə hərəkəti növbəti dəfə təşkil edilib. Kolon yük maşınlarından və bir minik avtomobilindən ibarət olub. İçərisində mülki geyimli 4 azərbaycanlı olub. Keçmiş Ağdərə rayonunun Qozludərə kəndi ərazisində kolon güya texniki səbəblərdən dayanıb, bundan sonra maşında olan azərbaycanlılar maşından düşərək orada olan erməni gənclərə qarşı kobud və nalayiq davranmağa, onları ələ salmağa və təhqir etməyə başlayıblar. Diqqət edin, kolon texniki səbəbdən dayanıb və dərhal azərbaycanlılar düşüb erməniləri döyüblər. Həyasız iddia olduğu aydın görünür. 4 azərbaycanlı erməni kəndində ardını oxuyaq. Bu zəmində mübahisə yaranıb və sözü gedən azərbaycanlılar və yük maşını sürücüləri erməni gənclərə qarşı zorakılıq ediblər. Mübahisəyə son qoymaq üçün bir müddət sonra gənclərin yaxınları da həmin yerə gəlib və bu zaman yenidən dava düşüb. Hadisə iştirakçıları yüngül bədən xəsarətləri alıb. Azərbaycanlı avtomobilə də ziyan dəyib. Yenə həyasızlıq. Üzləri yoxdur desinlər ki, quldurlarımız azərbaycanlıların yolunu kəsib, maşınlarını daşlayıblar. Elə bu yolda erməni separatçıların ruslarla birgə bizim yük maşınlarını yoxladığını görməmişikmi? Necə oldu rus hərbiçilərin yanında azərbaycanlılar erməniləri döydü, özü də durduqları yerdə? 88-90-cı illəri geri qaytarmaq istəyirlər. O zamanlar da azərbaycanlıların olduğu avtobusları, avtomaşınları daşa basırdılar, sonra atəşə tutdular, sonrası məlumdur onda erməni separatçılara qorxma, yanındayam deyən Volski rejimi idi, indi Valkov. Onda 366-cı alay idi. İndi 1960 nəfərlik hərbi kontingent şübhə yoxdur ki, elə Ağdərə yolundakı təxribatı da Rus kontingent təşkil edib. Yoxsa Şuşanın altında boynunu büküb qalmış erməni nə cürətlə Azərbaycan kolonunun qarşısını kəsə bilərdi? Valkov rejimi qaşınmayan yerdən qan çıxartmaq istəyir. Axı talanan həm də Ağdərənin sərvətləridir. Burada talanan sərvətlərdən Varkovlara da çatır. Aranı qarışdırmaq istəyirlər ki, daha uzun müddətə qalmaları üçün əsas yaratsınlar.